Heyvanlar arasında daha geniş yayılan xəstəliklərdən bir hissəsi də helmint xəstəlikləridir. Bu helmint xəstəlikləri heyvanlar təsərrüfatına iqtisadi cəhətdən o qədər zərər vurur ki, bu xəstəliyin öyrənilməsi, onların yayılması, onlara qarşı yeni mübarizə tədbirlərinin hazırlanması aktual məsələlərdən biridir. Heyvanlar arasında əsasən də gövşəyən heyvanlar, vəhşi gövşəyən heyvanlar arasında daha geniş yayılanı fascilyozdur. Fasciolyoz hətta dünya praktikasında 3%-ə qədər əhalinin yoluxması qeydə alınmışdır. Bu xəstəliyi əsasən iki növ helmint törədir. Fasciola hepatica, Fasciola gigantica. Xəstəlik əsasən respublikamızın bütün iqtisadi rayonlarında demək olar ki, yayılmaqdadır. Amma xəstəliyin daha geniş yayıldığı Azərbaycanın aran dağətəyi ərazilərindədir. Dağlıq ərazilərində xəstəliyin törədicisinin aralıq sahibinin az olmasını, ona görə bu xəstəliyin daha geniş yayılmasının qarşısını almışdır. Bu xəstəliyin törədicisi də əsasən şirin su ilbizləridir ki, o da şirin su ilbizləri bu sularda daha çox yaşayırlar. Xəstəliyin heyvanlara keçməsində əsas səbəblərdən biri də kalla xaric olunmuş helmint yumurtaları daxil olur şirin su ilbizinin bədəninə. Orada 3 mərhələ inkişafını keçəndən sonra ilbizin bədənini tərk eləyir. Həmin su, dayanıqlı su hövzələrində suyun üzərinə buraxır. Quyruqlu olur və o hərəkət eləyərək suyun kənarına gedib çatır. Quyruğunu itirərək özündən buraxdığı şirə ilə özünə xarici mühit amillərinin təsirindən qorunması üçün qabıq əmələ gətirir. Həmin mərhələdə olmuş helmint sürfələrini heyvanlar su ilə və ot ilə udduqda fasciolyoza yoluxurlar. Fasciolyoz sürfəsini udmuş heyvanlarda əsasən inkişaf prosesi 2 ay, yarım 3 ay müddətinə davam eləyir. Belə ki, orqanizmə düşmüş fasciola yumurtası mədə şirəsinin təsirindən əriyir və bağırsağa keçdiyi halda sürfələr çıxır. Və həmin sürfələr bağırsağın divarlarını deşərək qarın boşluğuna tökülür. Qarın boşluğuna tökülmüş sürfələrin hamısı hərəkət eləyərək birbaşa qaraciyərin üzərinə daraşırlar. Və bununla bərabər bu helmint sürfələri qanla bərabər də bağırsağın divarını deşərək qan damarına düşür və qan damarı ilə hərəkət eləyərək qaraciyərə gəlib çatır və daimi parazitliyi yerə çatır və orada inkişaf eləyərək yetkin helmintlərə çevrilir. Yetkin helmintlərə çevrilmiş bu helmintlər parazitliyi müddəti 3-5 ilə qədər davam edir orqanizmdə. Əsasən orqanizmdə xəstəlik iki istiqamətdə gedir, iti və xroniki formada. Ona görə xronik formada gedir ki, orqanizmdə helmintlərin sayı az olur, yəni qaraciyərdə, öd yollarında helmintlərin sayı az olur və həmin yerdə yeni nəsil helmintlər yox, 1, 2, 3 nəsil helmintlər yaşayır. Bu helmintlər də sayı az olduğuna görə orqanizmdə bu və digər dərəcə möhkəm təsir elə bilmir və onlar ancaq xroniki formada qalır və uzun müddət orqanizmdə yaşayırlar. Amma iti fasciolanı törədən Fasciola gigantica qaraciyərin özünə təsir eləyir və heyvanların ölümünə birbaşa səbəb olurlar. Belə ki, bu helmintlər əsasən may ayından başlayaraq dekabrın ayının axırına qədər daha intensivləşir xarici mühit amillərinin təsirindən. Helmintlərin əsas əlamətlərindən biri də onların xroniki formada getdikdə uzun müddət heyvan orqanizmində qaldıqdan sonra heyvanların başında, çən altında, dizində müəyyən ölçüdə şişlərin əmələ gəlməsinə səbəb olurlar. Helmintlərdə diaqnoz qoymaq üçün əsasən helmintlər törətdiyi xəstəliyin görünən kliniki əlamətləri nəzərə alınır, onun epizotologiyası nəzərə alınır və laboratoriyada aparılan müayinələr əsasında diaqnoz qoyulur. Əgər təlimata uyğun kimyəvi preparat tətbiq olunursa, xəstəlikdən sağalmaq mümkündür. Bu xəstəlikdən tam sağaltmaq üçün tətbiq olunan kimyəvi maddənin fərqi yoxdur. İstər inyeksiya olsun, istər tabletka forması olsun, həbb forması olsun, bunlar ancaq 2 dəfə təkrar olunmalıdır. Birinci səfər verildikdən sonra 3 gün sonra təkrar verilməlidir. Niyə? Ona görə ki, orqanizmdə bu və ya digər formada tətbiq olunmuş kimyəvi maddələrə helmintlərdə uyğunlaşma əmələ gətirir. Təsərrüfatda heyvanların bu xəstəlikdən qorunması üçün ilk növbədə profilaktiki tədbirlər aparılmalıdır. Profilaktiki tədbirlər 2 dəfə aparılmalıdır. Sağlam təsərrüfatda da heyvanların yaz başlamamışdan, yəni heyvanlar yay otlağına buraxılanda və heyvanlar yaylaqdan qışlağa gətiriləndə. Niyə? Çünki heyvanlar yaylaqda otarılarkən yoluxduğu helmintlərdən azad eləmək üçün profilaktiki delimizasiya aparılır və heyvanlar 5-6 gün həmin ərazidə saxlanılır ki, helmintlərin təsirindən xarici mühitə düşmüş sürfələr, yumurtalar və helmintlərin özləri peyin toplanır və biotermik üsulla məhv edilsin. Ondan sonra heyvanlar yaylağa aparılır. Bunun da əsas səbəblərdən biri də ondan ibarətdir ki, həmin xəstə heyvanlar əgər dehelmintizasiya olunmursa, özləri ilə daşıdıqları helmintləri getdikləri yol boyunca ərazini, otlağı və təsərrüfatı çirkləndirməsin. Yaylaqdan isə geri qayıdanda dehelmizasiya aparılır. Ona görə ki, yaylaqda əgər yoluxubsa bu və ya digər helmintlərə, həmin helmintlərdən azad olunsun və helminti qışlaq ərazisinə qaytarmasın. Bu sağlam təsərrüfatlarda aparılan dehelmizasiyadır. Amma qeyri-sağlam təsərrüfatlarda əgər təsərrüfatda fascioloz xəstəliyi baş veribsə, onu mütləq və mütləq hər 3 aydan bir dehelmizasiya aparmaq lazımdır. Çünki helmintlərin orqanizmdə inkişaf siklini qırmaq üçün 2 ay yarım 3 ay müddəti bəs eləyir. Bu dehelmizasiya ilə. Amma digər tərəfdən də müəyyən profilaktik tədbirlər var ki, heyvanları mütləq və mütləq axar sularda sulamaq lazımdır. Dayanıqlı sularda, gölməçə sularında, bataqlıq sularında sulamaq lazım deyil. Çünki parazitin aralıq sahibi həmin şirin su ilbizlər həmin ərazilərdə daha çox yaşayır və bununla yanaşı heyvanlar otarıldığı ərazilər mütləq və mütləq bataqlıq, sucaq yerlərdə otarılmamalıdır, quraq ərazilərdə otarılmalıdır. O ərazilərdən biçilmiş otlar qurudulub 6 aydan sonra heyvanlara verilməlidir. Və xəstəlikdə aparılmış dehelmizasiyadan sonra heyvanların peyinləri toplanaraq biotermiki üsulla zərərsizləşməlidir. Çünki peyini toplanıb topa saxladıqda orada temperatur 70-80 dərəcəyə qədər çatır və orada da helmintin yumurta və sürfələri o temperaturun təsirindən məhv olur. Və heyvanlar bununla bərabər yüksək keyfiyyətli yemlərlə və yaşıl yemlərə daim olaraq yemləndirilməlidir.